Dünyada koronavirus pandemiyasının yayıldığı bir zamanda bəzi dövlətlərdə internet əl çatanlıığı ilə bağlı vətəndaşlara bir sıra güzəştlər edilib. Azərbaycanda fəaliyyət göstərən mobil operatorlarda vətəndaşlara müxtəlif güzəştlər təklif ediblər. Təbə zəng etmək isə pulsuz oldu. Nəqliyyat, rabita və yüksək texnologiyalar Nazirliyi Azərbaycanda karantin elan olunduğu bir vaxtda internetin daha sürətli və əl çatən olması üçün hansı addımlar atır və atacaq? Vətəndaşlara bu məsələdə də köməkçilər olunacaq mı? Koronavirus pandemiyasına görə çox insan evdədir. Həm internet xidmətlərindən istifadə edir. İnternetin sürəti, keyfiyyəti azalır. Bu məsələnin həlli yolu varmı? Nəqliyyat, rabita və yüksək texnologiyalar Nazirliyi oxu.az-ın sorğusuna cavab olaraq bildirib ki, qurum tərəfindən vətəndaşların nəqliyyat, poçt, telekommunikasiya, o cümlədən internet, mobil rabita xidmətləri və radio-televiziya yayımı ilə keyfiyyətli və davamlı şəkildə təmin edilməsi məqsədi ilə Zəruri tədbirlər görülür. Bu məqsədlə təbəli qurumlara rabitə birlik və müəssəələrinə, həmçinin telekommunikasiya operatorlarına müvafiq tapşırıqlar verilib. Nəqliyyat, rabitə və yüksək texnologiyalar nazirliyinin təbəlində fəaliyyət göstərən Bakı Telefon Rabitəsi MMC, Aztelekom MMC qarnavirus infeksiyasının ölkədə yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısında alınması məqsədi ilə elan olunan xüsusi karantin rejimi dövründə də vətəndaşları telekommunikasiya xidmətləri ilə fasiləsiz dayanıqlı və keyfiyyətli formada təmin etmək üçün xüsusi iş rejimində fəaliyyətini davam etdirir. Məlum olduğu kimi, COVID-19 virusunun yayılması ilə mübarizə çərçivəsində ölkədə, xüsusilə paytaxtda bir çox şirkətlər onlayn rejimdə fəaliyyət göstərir və dərslər onlayn qaydada keçirilir. Bununla əlaqədar geniş dolaxlı şəbəkənin yüklənməsində əhəmiyyətli dərəcədə artım müşahidə edilir. Bəzən sessiyalı xidmətlər və ya evində yerləşdiyi paralaycı qurğular vətəndaşın bu müddət ərzində artan tələblərinə cavab verir. Biz də rəssilərimiz istifadəçilərin fasiləsiz və sürətli internetə çıxışını təmin etmək məqsədi ilə şəbəkənin təkmilləşdirilməsi istiqamətində profilaktik tədbirlər həyata keçirirlər. Bununla yanaşı göstərilən xidmətlərin respublika icra fasiləsi təmin edilməsi üçün magistral xətlərə daim nəzarət edilir. Fəaliyyət göstərən özəl internet provayderlərinə həmişə olduğu kimi dəstək verilir. Vətəndaşlardan 24/7 fəaliyyət göstərən 155 vahid çağrı mərkəzinə də və Nazirliyin 1655 nömrəli qaynar xəttinə daxil olan müraciətlər isə anında emal edilərək müvafiq struktur bölmələrinə yönləndirilir. Eyni zamanda müraciətlər Nazirliyin və qurumların elektron poçt ünvanları və sosial media hesabları vasitəsilə elektron qaydada qəbul olunur. İnternetin sürətinin artırılması, yeni qoşulma kabel və xətt zədələnmələri eləcə də digər məsələlərlə bağlı Daxil olan sorğulara həm növbətçi briqadlar, həm də onlayn iş rejimində çalışan əməkdaşlar operativ şəkildə reaksiya göstərərək sorğuların emalını və icrasını həyata keçirməkdədilər.